xidməti inspektorun anladı. Cənab o sənədləri təqdim edir. Kimi təhlükəsizlik kəmərindən istifadə etmir, kimi avtomobilinin cərməsini ödəməkdən yayınır, kimi də sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsini idarə edir. Bütün bu qayda pozuntuları dövlət yol polisinin Şəkidə keçirdiyi reyd zamanı qeydə alınıb. Qayda pozuntuları. Məndə də elə şeylər olmur Allah'ın. Çox var mənim. Ya var. Onun da sərkəsinin nəsib var. Sərnişim buradan bilir ki, şəhərin içində hələ körpün çeşmiş ki, yazın. Mənim öyrəmə görsəm. Mənim öyrəmə görsəm. Mənim səbəbini ona görə də saxlamışım. Sürücülük vəsiqəsini də təqdim edirəm. Şəxsiyyətdə belə. Siz o sərnişindən xəbərdar eləmişsinizmi? Təhlükəsizliyi mi tapsın? Yaxın eləmişsiniz. Hələ təzə minik, bu söhbətə təzə başlayırdı. 5 saat bir akşam. Yazıyor. İzbatda poz yazar ki, olan da. Reyd gün ərzində Şəki şəhərinin müxtəlif ərazilərində, əsasən hərəkətin daha intensiv olan küçə və prospektlərində aparılıb. Yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsəd ilə keçirilən reyd zamanı təhlükəsizlik kəmərindən istifadə etməyən, sürücülük vəsiqəsi olmadan avtomobil idarə edən, manevr və ötmə qaydalarını kobudcasına pozan sürücülər polis əməkdaşları tərəfindən müəyyən edilərək barələrində qanuna uyğun müvafiq tədbirlər görülüb. Reyd zamanı bəzi sürücülərin bir müddət əvvəl yol polisi tərəfindən yazılmış cərmələri ödəmədikləri də üzə çıxıb. Belə sürücülərə cərmələrinin ödənilməsi tövsiyə olunub. 10 gün ərzində 26 manat. Sən Allah yazmır deyə görürsən Allah kömür. Qayda pozuntusu ona görə. Qayda pozuntusu mən pozdum ki. Siz xəbərdarlıq etməliydiniz. Yəni siz deməliydiniz sərnişində ki, tərkəs kəmərindən istifadə etməmiş. Mən sizin öz üzünüzə soruşdum. Hər şeydən, nədən narazıdır ona? Nəyə görə saxlayır? Şəhərin içində nə oldu ki, remen sərnişimdir, taxmiqdir, 5 dəqiqə alıq yolda orada. Mənim hələ 2 dənə cəlməniz var, ödəməyən cəlməniz var. Var, bilirəm. Yəni xəbəriniz var? Bilirəm, xəbərim var. 54 manat mənimdə. 50 manat bir də, 10 manat bir. Mənim, baxa bilərsiniz gözlərinizdə, 9 manat bir də, 45 manat da bir. Yəni bizim borcumuzdur sizə xəbər etmək. Sağ ol, var o, çox sağ ol. Axşam saatlarına qədər davam edən reyd zamanı nəqliyyat vasitəsini sürücülük vəsiqəsi olmadan idarə edənlər də aşkarlanıb. Hətta onlar arasında taksi fəaliyyəti ilə məşğul olaraq sərnişin daşıyanlara da rast gəlinib. Taksi fəaliyyətinə görə saxladım sürücünü. Sənədlərin təqdim etməsini bildirdim. Sürücülük vəsiqəsi olmadığı aşkar olundu ki, sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsini idarə edir. Nəyə görə sürücülük vəsiqəsi olmadan idarə edirsiniz, həm də taksi fəaliyyəti ilə məşğul? Alacağım günlərə götürəsiyim də. Nə qədər vaxtı belə sürücülük vəsiqəsi sürürsün avtomobil? Maşını təzə almışım, təzəlik. Təzə almışım? Təzəlik. Təzə alıbdır o maşını. Sürücülük vəsiqəsi də yox deyə protokol tərtib edəcəm. Maşını öz adınadır, pravalıya bir də iltisamiya verəcəm, aparsın nəqliyyat vasitəsini qoysun qapıya. Reyd zamanı 80-ə yaxın avtonəqliyyat vasitəsi saxlanılıb və onlardan 20-sinin sürücüsü barəsində inzibati xəta haqqında protokol tərtib olunub. Yol nəqliyyat hadisələrinin baş verməsinə bilavasitə səbəb olan ötmə, manevr etmə, qarşı hərəkət zolağına çıxma kimi kobud yol hərəkət qayda pozuntularının aşkarlanmasına, eləcə də baş verən qəzalarda ağırlıq dərəcəsinin yüksəlməsinə səbəb olan xüsusilə nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə və sürücülük hüququ olmadan idarə etmə hallarına qarşı mübarizənin gücləndirilməsi məqsədi ilə tərəfimizdən təhlükəsizlik tədbirləri həyata keçirilir. Şəki Dövlət Yol Polisindən verilən məlumata görə belə reydlər davam edəcək. Cabir Məmmədov, İlkin Aytfoğlu, Səs TV, Şəki.